qapıdan çıxanda üzünə baxıb sabah gələcəm, gələcəm dedim. Sonra şübhə dolu gözünə baxıb vallah gələcəm dedim. Amma bilirdim, bilirdim ki gələn deyiləm, desəm də, deməsəm də. Elə sən də bilirdin bunu, sən də. Amma güya inandın o sözümə. Hələ baxıb gülümsədin üzümə. Bəlkə ayrılıqların ən gözəli elə budur. Bu cür ayrılıq bircə içimlik sudur. Yalandan heç gözünü də qırpmadan sabah gələcəm deyib sakitcə çıxıb gedəsən, gedəsən, qapını da çırpmadan. Nə çoxdur dünyanın sabahları. O sabahlar yuyar, yuyar çox günahları. Nə fərq ey hansı açıqdır, ya hansında kilid var. Çırpıb çıxmadığımız qapılara qayıtmağa ümid var. Bəlkə biraz çətin olar barışmaq. Yalandan bir şey uydurub nəsə, nəsə nağıl danışmaq. Hər nağla inanmaz ki qapılar. Üzümüzə qapını açmayan da tapılar. Ən pisi bu deyil, yox. Bilirsən mi hansıdır ən kədərli hadisə? Sən döydüyün qapının arxasında bir qadın hönkür-hönkür ağlayıb deyə, deyə niyə gəlmirsən, niyə? Niyə? Və sən də qapını döyə-döyə biləsən ki, bu qadın yer üzündə səndən başqa heç kəsə, heç kəsə lazım deyil. Sən də lazım deyilsən, ondan başqa heç kəsə.